Amerika Birləşmiş Ştatları gəmləri yenə Hussi isyancılarının hədəfindədir. Qruplaşma üzvləri Əden körfəzində daha 2 Birləşmiş Ştatların gəmisinə raket zərbələri endirib. Bu barədə Hussilərin hərbi sözçüsü Yahya Sariya məlumat verib. O, zərbələrin dəqiq olduğunu bildirib. Bundan əvvəl Hussi qüvvələri Qırmızı dənizdə Birləşmiş Krallığa məxsus yük gəmisinə hücum edib. Amerika Birləşmiş Ştatları və Birləşmiş Krallıq isə ötən gün Yəmən ərazisini yenidən bombalayıb.